Şəkil tapa bilmədin? İnanın ki, tapa bilmədim. Yoxsa qorxdun röyədən? Yox, röyədən adamın evini göstərmək nədir ki? Darvazasını çəkmişdim əslində. Sən darvazanı çəkməzdin. Maşallah, mənim də evim balaca deyil. Niyə gözüm yoxdur ki, görməmiş kimi xalxın evini çəkim? Darvaza gözəl idi, dizaynı. Sənin evin də o tərəflərdədir? Mənim evim Novxanın tərəfdədir. Yəni, elə mərtəbəmiz eynidir demək olar. Nə olub özümünkilərə, maşallah. Yox, yox, o niyyətdə deyiləm, paparazzi kimi çəkməmişəm. Qoy, mən göstərim onda. Göstər, yaxşı. Amma niyə silmişəm ki, mən onu? Nəyi silmişsən? Silməmişsən, nə telefonundadır? Mən yalancı deyiləm, zavur. Dəqiq. Dedim, silmişəm, demək silmişəm. Bir növrəni bəlkə göstərək təzə tikiləndə. Bir növrəsini. Bir dəmə biləyəm ki, evdə iki tikili vardı, həyətdə iki tikili vardı. İki ev var, ha? İki ev var, öyə iki ev tikdirir, maşallah. Özünə qismət. Biri deyəsən, axranlar üçündür də. Necə? Biri yaşayış evidir, biri də deyəsən, həyətdə də, nə bilim. Baxım. Baxım, o evdirmi? Bu kimin evidir? Bunu tapana 2000 manat pul verəcəm. O ev deyil, biz görən ev. O ev deyil. O ev... Mənim evim var, rəhmi. Mənə zəng eləmişdi ki, o pəncərələri haradan almışsın? Amma ən gözəli Hüseynin evidir. Çox sağ olun. Hüseynin evi bir sardadır. Çox gözəl evi var. Qamışdıqda. Bilirsiniz, bu xalqın çörəyini yemişik, bu xalqdan qazanmışıq. Amma orada elə ev yox, Hüseyin elə ev var. Kimin nəyi var, sağlığına qismət. Yox, sözün açığı qamışdıq deyəndə, hələ ilk qonaqlarımdan biri də qamışdıq sevən Zaru idi, gəlmişdi. Hüseyin, doğrudan o çox şey idi də, qardaş, yolları. Orada ümumiyyətlə su olub. Yox, biz qaldığımız yerdə su olmur. Əsas o evdə huzur olsun, harada olur olsun. O da düzdür. Şəhərin mərkəzində yaşayıb, xoşbəxt yaşamamaqdansa, kənddə yaşayıb xoşbəxt, xoş günlər görmək ondan min dəvə yaxşıdır. Ay, mənim əziz qardaşım. Kənddə yaşayandan xoşbəxt. Can. Amma mən elə ev tikdirəmmərəm. Tikdirərsən. Hələ bir-iki-üç dən proyektə soruşurdum. Sən bu söhbəti qoyucular TikToka baxdadır bu söhbəti.